Salam, hörmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizlərə təqdim edəcəm. Mənzilimiz yerləşir qəsr binasında, 8 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir, hörmətli izləyicilərimiz. Ümumi kvadrat sahəsi 52 kvadratdır, 2 otağa düzəlmə mənzildir və hal-hazırda mənzilimizin dəhliz hissəsindəyəm. Gördüyünüz kimi granit istifoldur dəhliz hissəsi, hörmətli izləyicilərimiz, və buradan da giriş qapı hissəsidir. Və burada gördüyünüz kimi sanitar qoyuşaqdır. Bir daha sizlərə göstərim. Tam təchizatdır. Mənzilimizin, hörmətli izləyicilərimiz, suyu, qazı var və binamızın da lifti var. Və burada sağ tərəfdə yerləşir belə bir mətbəx hissəsi. Bir daha sizlərə göstərim. Mətbəx hissəsi. Və burada yerləşir yataq otağı. Bir daha sizlərə göstərim. Yataq otağı. Çox təmirli, super təmirlidir. Gözəlçün, tavan hissəsi işıqlarla yığılır. Figur işıqlarla yığılır. Və burada da qonaq otağıdır, hörmətli izləyicilərimiz. Belə bir qonaq otağı və buradan da mənzilimizin balkon hissəsidir. Gördüyünüz kimi belə bir balkon hissəsi. Və balkon hissəsinin döşəməsi yer istifoldur. Kombi xəttləri bura atılıb. Gördüyünüz kimi qazı da, say qazı da qurulaşdırılıb. İstifolun kolestraları ora yığılıb. Hörmətli izləyicilərimiz, mənzilimizin qiyməti 72 min manatdır. Real alıcı olsa endirim olunacaq. Və hörmətli izləyicilərimiz, prospekt yolada tam 100 metr məsafə var. YouTube və TikTok kanalımıza abunə olmağı unutmayın ki, belə mənzillərimizi satışa çıxsan izləyə bilərsiniz. Sağ olun, təşəkkürlər.